O bir sual var. Deyir ki, yer üzünə toyuq gəlib birinci, yoxsa yumurta? Bunu bir gün mənə də sualı verdilər. Bu gülmək üçün bir-birlərinə, zarafat üçün verirlər bu sualı. Amma çox hikmətli sualdır mənim amma cavabında çox böyük hikmət yatır. İndi izah edəcəm öz düşüncəmlə. Bunu heç yerdən oxumamışam. Demək, fikir verin. Allah özü ehtiyacsız olduğu kimi, onun yaratdığı ilk yaradılışları da ehtiyacsız yaranır. Necə ehtiyacsız yaranır? Məsəl üçün, anasız atasız dünyaya gələn neçə şey varsa, ondan yaradılış varsa, ondan biri də Adəm əleyhissalamdır birincisi. Adəm əleyhissalam, indi mən sizə sual verim ki, ya, deyin mənə görüm ki, ya, o hansı yaradılışdır ki, onun uşaqlığı olmayıb? Fikir verin də, məsəl üçün deyirəm, İsa Peyğəmbər atasız dünyaya gəlib, amma uşaqlığı olub, Həzrət Məryəm böyüdüb onu. Düzdür. Yeganə Adəm əleyhissalamdır ki, onun uşaqlığı olmayıb. Niyə görə? O birdən-birə böyük körpə yaradılmayıb axı o. Körpə yaradılsaydı ilk yaradılış idi. Nəyə ehtiyacı olardı? Anaya ehtiyacı olardı, qayğıya ehtiyacı olardı. Düzdür. Ona görə Adəm əleyhissalam, Allah onu ilk yaradılışı nə elədi? Ehtiyacsız yaratdı. Yəni onun heç nə ehtiyacı yox idi. Ondan sonra törənənlər ki, ya Həvvadan törəndilər, onların 9 ay ana bətrində qalmağa, sonra qulluğa, böyüməyə ehtiyacı oldu. Ki ondan artanları. Həmçinin də birinci yumurta gəlsəydi dünyaya, yumurtanın 21 gün isti çıxmaq şeyi var idi, sonra cücəyə qulluq var ki, cücə böyüməli idi. Bu mümkün deyildi, çünki Allahın ilk yaradılışı ehtiyacsız yaradılışdır. Ondan sonra törənənlərə zaman lazım olur ki, zaman əsnasında qulluq tələb olunur. Necə ki, atasından yaradışlardan biri, hətta İsa Peyğəmbərə dedilər ki, bizə elə bir Allahın Peyğəmbəri olduğunu sənə inanmaqdan ötürü elə bir quş bizim üçün yarat ki, adi quşlar kimi səhərlər uçmasın, gecə uçsun. Sonra qadın kimi aybaşı görsün, insan kimi gülsün, yatanda adi quşlar kimi budağın üstündə belə tərsinə otursun. Sonra balasını şeyləməsin, adi quşlar kimi yumurtlamasın, heyvan kimi doğsun, qulaqları bayırda olsun. Mümkün olmayan bir şeyi saydılar onun üçün. İsa Peyğəmbər də mən bunu eləsəm deyə siz məni qəbul eləməyəcəksiniz. Götürdü yerdən bir palçığı, quş forması verdi ona, sonra Allahın izni ilə onu üfürdü, ondan yarasa əmələ gəldi. Fikir verin, Allahın əmri ilə yaradılan ilk yaradılış var ki, yarasa ki, ya, İsa Peyğəmbər ona palçıqdan forma verdi, o da ehtiyacsız yarandı. Niyə görə? Çünki onu Allahın əmri ilə yarandı. O ehtiyacsız yarandığına görə o da böyük yarandı. Yoxsa yarasa da yumurtlayır, o da yumurtadan çıxardı da. Ona görə qardaş, bu haqda çox danışmaq olar. Yəqin bilin ki, yumurtadan birinci yumurta yox, birinci toyuq gəlib yer üzünə. Allah hamımıza əcr versin.